Sosial şəbəkələrdə ƏDV geri al ilə bağlı yeni fırıldaqçılıq növü ortaya çıxıb. RTV Ölkəzə istinadan xəbər verir ki, reklam paylaşımında son 1 ildə toplanmış ƏDV-lərin karta köçürülməsi təklif olunur. Bununla da linkə daxil olan şəxsdən vəsiqə və kart məlumatları tələb olunur. İqtisadçı ekspert Samir Əliyev də bununla bağlı paylaşım edib. Facebookda belə bir reklam qarşıma çıxdı və yoxlamaq qərarına gəldim. Çünki bildim ki, fırıldaqçılardır. Mövzu diqqət çəkən olduğundan fikirləşdim ki, xeyli adam tora düşə bilər. Reklam mətnində ƏDV geri al.az portalına giriş olduğu qeyd edilir. Lakin linkə daxil olanda ədvköçür.com-a yönləndirilir. Sizdən fin kodunuz istənilir. Fin kodu yazdıqdan sonra yeni səhifə açılır və kart məlumatlarının yazılması istənilir. Göründüyü kimi CVC rəqəmi istənilir. Hətta utanmazcasına kartın balansının yazılması təklif edilir.